Hello everyone, herkese salamlar. 8. sınıf İngiliz dili dərsliyinin 7. dərsini keçirik. Unit 1, Lesson 7, 1. bölmə, 7. dərs. 1. tapşırığa baxırıq. You are going to watch a video about some unusual hobbies. Siz qeyri-adi hobbylər haqqında bir video izləyəcəksiniz. Before that, read the text and answer the questions. Bundan əvvəl isə mətni oxuyun və suallara cavab verin. Gəlin oxuyaq. These days we all have little free time. Bu günlərdə bizim hamımızın çox az boş vaxtımız var. Every day we are busy with our studies, work and routine. Biz hər gün öz təhsilimizlə, işimizlə və gündəlik rutinimizlə məşğuluq. Busy məşğul olmaq deməkdir. But we all need to find time and a way to relax. Lakin bizim hər birimizin vaxt tapmağa və dincəlməyə ehtiyacı var. For this purpose, a hobby is a perfect choice. Bu məqsədlə hobby çox mükəmməl seçimdir. Hobbies are very important because they help improve both physical and mental health. Hobbylər çox vacibdir, çünki onlar bizə həm fiziki, həm də zehni sağlamlığı inkişaf etdirməyə kömək edir. People have had hobbies throughout history. Bütün tarix boyu insanların hobbiləri olub. Today there are many people who still practice classic hobbies such as collecting coins or stamps, doing certain sports, etc. Bugün çox insanlar var ki, hələ də coins, yəni sikkə dəmir pula deyilir, dəmir pul və ya marka toplamaqla, həmçinin bəzi idman növləri ilə məşğul olmaq kimi klasik hobbilərlə məşğul olurlar. At the same time, there are people who are looking for something new. Eyni zamanda insanlar var ki, yeni bir şey axtarışındadırlar. They are usually tired of doing the same activities, so they start some unusual ones. Onlar adətən eyni fəaliyyət növləri ilə məşğul olmaqdan yorğundular, ona görə də qeyri-adi bir şeyə başlayırlar. There are a lot of unusual hobbies to do at home and outside. Evdə və ya çöldə edilməli çoxlu qeyri-adi hobbilər var. Outside çöl deməkdir. Some of them are ant farming, extreme ironing and tree chopping. Onlardan bəziləri qarışqa ferması, ekstrem ütüləmə, və ya ağac formaya salmadır. They help people feel unique and different from the people around them. Onlar insanlara özlərini ətraflarındakı digər insanlardan fərqli və unikal hiss etməyə kömək edir. Unique, unikal deməkdir. Around them, onların ətrafında deməkdir. Keçək suallarımıza. Birinci sual. Why is it important to have a hobby? Nə üçün hobi ilə məşğul olmaq vacibdir? Bu haqda deyə bilərik ki, because a hobby help improve both physical and mental health. Çünki hobi həm fiziki, həm də mental sağlamlığı inkişaf etdirməyə kömək edir. İkinci, which hobbies are classic? Hansı hobbilər klassikdirlər? Məsələn, deyə bilərik, for example, collecting stamps, collecting coins, doing sports, reading books, etc. Məsələn, marka toplamaq və ya sikkiyə dəmir pul toplamaq, idmanla məşğul olmaq, kitab oxumaq və s. Üçüncü, which hobbies are unusual? Hansı hobbilər qeyri-adidirlər? Deyə bilərik ki, ant farming, extreme ironing or tree chopping, etc. Yəni, qarışqa ferması, ekstrem ütüləmə və ya ağac formaya salma və s. Dördüncü, how do unusual hobbies help people? Qeyri-adi hobbilər insanlara necə kömək edirlər? Deyə bilərik, they help people feel unique and different from the other people. Onlar insanlara digər insanlardan fərqli və unikal olmağı hiss elətdirirlər. İkinci tapşırığa baxırıq. Read the sentence. Cümlələri oxuyun. The words in bold are used in the video. Qalın yazılmış sözlər videoda istifadə olunublar. First, get the meaning of the words. Əvvəlcə sözlərin mənasını tapın. Then, match the words to their definitions. Sonra onları açıqlamaları ilə uyğunlaşdırın. Gəlin ilk öncə
Qalın yazılmış sözlərin tərcüməsinə baxaq. Backwards arxa, geri deməkdir. İkinci, sustained an injury xəsarət almaq, yaralanmaq mənasını verir. Sustained an injury. Üçüncü, track iz deməkdir. Dördüncü, coached yəni məşqçilik etmək mənasına gəlir. Beşinci, quirky qəribə deməkdir. Altıncı, roundabout yolun dairəvi olan hissəsinə deyilir. İndi isə gəlin cümlələri oxuyaq. Birinci, I lost my balance and fell backwards. Mən öz tarazlığımı itirdim və geriyə yıxıldım. Balance, balans, tarazlıq mənasını verir. Fell, burada fall sözünün keçmiş zamanıdır. Backwards isə arxaya geri deməkdir. Görək bu hansı variantla uyğun gəlir? A variantına baxırıq. Unusual in an interesting way. Qeyri-adi maraqlı yol. A circular path or road for running. Qaçış üçün dairəvi yol və ya cığır. C. A place where two or more routes meet, forming a circle that all traffic goes around in the same direction. İki və ya daha çox yolun birləşdiyi və bütün nəqliyyatın eyni istiqamətdə getdiyi bir dairə meydana gətirdiyi yer. D variantı, to experience physical harm, fiziki zərər yaşamaq. E variantı, to train somebody to play sport better, kimisə daha yaxşı idman oynamağı öyrətmək. F variantı, towards a place or position that's behind. Arxada olan bir yerə və ya mövqeyə doğru. Baxırıq ki, backward sözünə elə F variantı uyğun gəlir. Backward arxaya geri deməkdir. Müəyyən bir yerə tərəf getmək nəzərdə tutulur. İkinci, he sustained an injury during football match. O, futbol oyunu zamanı xəsarət aldı. Baxırıq variantlara, görürük ki, burada ən çox D variantı uyğun gəlir. Çünki burada yazılıb ki, fiziki zərər yaşamaq. Demək, D variantı da elə ikinciyə uyğun gəldi. Üçüncü, to run a mile, you need to run four circuits of the track. Bir mil qaçmaq üçün trasın dörd bir tərəfini də qaçmaq lazımdır. Buna isə B variantı daha çox uyğun gəlir. Çünki burada deyilir, a circular path or road for running. Qaçış üçün dairəvi yol və ya cığır. Demək, ona görə də B variantını da bura yazırıq. Dördüncü, he has coached the team for 5 years. 5 ildir ki, o komandaya məşqçilik edir. Demək, buna isə E variantı uyğun gəlir. Çünki burada deyilir ki, to train somebody to play sport better. Bir insanı idmanı daha yaxşı etmək üçün məşq elətdirmək. Beşinci, we were shocked when we heard about his quirky hobby. Onun qəribə hobisi haqqında işləndə biz hamımız şok olduq. Buna uyğunluq isə olacaq unusual in an interesting way. Qeyri-adi, maraqlı yol. Demək, A-nı da 5-ə yazdıq. 6-cı, when you enter a roundabout, give way to any traffic on it. Dairəvi yola girdiyiniz zaman oradakı istənilən nəqliyyat vasitəsinə yol verin. Buna isə C variantı uyğun gəlir. C variantında nə yazılmışdı? A place where two or more routes meet, forming a circle that all traffic goes around in the same direction. İki və ya daha çox yolun birləşdiyi və bütün nəqliyyatın eyni istiqamətdə getdiyi bir dairə meydana gətirdiyi yer. Buna da C variantı uyğun gəldi. Keçək növbəti səhifəmizə. Üçüncü tapşırığa baxırıq. Watch the first part of the video and complete the sentence. Videonun birinci hissəsini izləyin və cümlələri tamamlayın. Siz bu QR koddan istifadə etməklə, bu QR kodu skan etməklə həmin videonu izləyə bilərsiniz. İzlədikdən sonra isə bu suallara cavab verməlisiniz. Mən burada sualların cavablarını deməyəcəm, sadəcə gəlin sualların tərcüməsinə baxaq. Birinci, Aaron Rhoda broke the world record for the mile run backwards. Aaron Rhoda neçə mil arxaya qaçaraq Dünya Rekordlar kitabına düşüb, həmin videoya baxmaqla cavab verməlisiniz. İkinci, he has been a runner for more than years. O neçə ildir ki, qaçıcılıqla məşğuldur. Üçüncü, another name for backwards running is. Geriyə qaçmağın
başka adı nədir? Onu yazacaqsınız. Dördüncü, when he runs backwards, he doesn't feel pain in his. O arxaya doğru qaçarkən harasında ağrı hiss etmir, onu da qeyd edirsiniz. Beşinci, more than countries and about, backwards runners took part in the last world championship. Son dünya çempionatında dünyanın nə qədər ölkəsi və nə qədər geri qaçışçısı iştirak etmişdir. Dördüncü tapşırığa baxırıq. What's the second part of the video and complete the sentence? Videonun ikinci hissəsini izləyin və cümlələri tamamlayın. Birinciyə baxırıq. Steve Wheeler has collected milk bottles. Steve Wheeler süd butulkaları kolleksiyasını yığır. He has milk bottles from the UK, Germany, France and onun Birləşmiş Krallıqdan, Almaniyadan, Fransadan və ayrı hansı ölkələrdən süd butulkaları var. Üçüncü, he loves collecting milk bottles, but he doesn't like at all. O, süd butulkalarını yığmağı xoşlayır, lakin nəyi qətiyyən xoşlamır. Onu da videoda baxdıqdan sonra yaza bilərsiniz. Dördüncü cümləyə baxırıq. Amanda follows signs for tourists both in the UK and all over the world. Amanda Birləşmiş Krallıqda və bütün dünyada turistlər üçün olan işarələmə lövhələrini izləyir. Necə işarələr lövhəsini? Bunu isə videoya baxaraq bildirəcəksiniz. Beşinciyə baxırıq. People call Kevin Beresford. İnsanlar Kevin Beresford'u necə adlandırırlar, onu qeyd edəcəksiniz. Altıncı, he has taken of pictures of roundabout. O, dairəvi hərəkət hissəsinin nə qədər şəklini çəkib, onu da yenə də videoya baxmaqla qeyd edirsiniz. Beşinci tapşırığa baxırıq. Discuss the questions with a partner. Sualları yoldaşınızla müzakirə edin. Gəlin suallara baxaq. What do you think of the hobbies in the video? Siz videodakı hobbilər haqqında nə düşünürsünüz? Which of them would you never like to try? Why? Siz onlardan hansından heç vaxt istifadə etməzsiniz? Nə üçün? Burada da artıq öz fikrinizi ifadə etməlisiniz. Hansı hobbiləri bəyəndiniz, hansını bəyənmədiniz, hansı hobbilərdən heç vaxt məşğul olmaq istəməzsiniz, hansı hobbilərlə məşğul olmaq istəyərsiniz? Bu haqda öz fikirlərinizi bildirməlisiniz. Bugünlük dərsimiz də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanalıma abunə olmağı və bəyən düyməsini basmağı unutmayın. Goodbye!